televizyon seriyasına ve hayat tarzına bakırsınız. Sevilen ifaçıların teklimatında güzel musiki. Birbirinden değerli konaklar, samimi söhbetler. Ve biz geldik hayat tarzınızı değişmeye, yenileştirmeye. Yeni yeni mevzular yazma, o çok çetin mesele. Dikkat, kaygı sevgi. Birinci pul sonra da uyar. Hafta içi 5 gün saat 14.30'da Hayat Terzi. Lizer'in efirinde. Verilişin sponsoru Deniz Mebel Salonu. Deniz Mebel, evlerimizin seyirleyici köşesi. Gözlerinle, hoş sözlerinle, hatırlara. Her akşam senin sesin duymasam canım yatmara. Dalış özümden bir de özümden çok darıxıram. Darıxıram bir de seni arzulara. Seni gözlerinle, hoş sözlerinle, hatırlara. Her akşam senin sesin duymasam canım yatmara. Danış özünden bir de özünden çok darıxıram. Darıxıram tekcə səni arzulara. Dünyama bir sabah sən xoş gəldin. Dəyişdin həyatın dindi sevgin. Qəlbimin sirrini sənlə böldüm. Sevgi nədir indi bildim. Hoş sözlerinle hatırlara. Her akşam senin sesin duymasın. Danış özünden bir de özünden çok darıxıram. Darıxıram tekcə seni arzulara. Dünyama bir sabah sen hoş geldin. Değişti hayatın dindi sevgi. Ceyhun Qala bizim programa hoş geldi. Mikrofon teşekkürler. Açıldı. Bakma ki sen benden mikrofon almadın. Dedim, gel buram. Dedim
Salam əziz tamaşaçılar, xoş gördük. Hər birinizi bizim həyat tərzi verilişinin daimi dəyərli izləyiciləri. Buyur, sən də salamlar. Salamlayıram hər kəsi, bu gözəl verilişinizi. Allah xeyirli eləsin, mən ilk dəfədir sizin verilişdəyəm. Çox gözəldir, xalqımız sizin verilişlərinizi hər zaman sevib izləyib. Bu da inşallah uğurlu olar. Lider televiziyasını izləyirsiniz ki, elə lider olasınız. Bugün Ceyhun'la birlikdə bu verilişi aparacaq, çünki mikrofonu məndən almadı. Xoş gəlmisən. Sağ olun, teşekkür ederim. Zarafat da təbii ki. Bilirəm. Əziz tamaşaçılar, hər gün efirdəyik, həftə içi hər gün saat 14.30-u göstərəndə həyat tərzi efirdədir. O deməkdir ki, həyat tərzinizi bizimlə dəyişirsiniz. Maraqlı mövzular. Bir-birindən pozitiv əhval-ruhiyyə çalışırıq sizin evlərinizə çatdıraq. Çünki istəsəniz də, istəməsəniz də biz sizin qonağınızıq. Bilirəm ki, lider televiziyasını izləyirsiniz. Bilirəm ki, bizə baxırsınız. Bilirəm ki, lider olmağa çalışırsınız. Lidera baxın ki, daima lider olasınız. Bax, bu bizim sözümüzdür. Həyat tərzinə də baxın ki, daima həyat tərzinizi yaxşıya doğru elə bizimlə dəyişəsiniz. Belə demişkən, mövzularımız olur. Bilirəm ki, mövzularımıza da daha çox diqqət yetirir bizim tamaşaçılarımız. Çünki mən bunu zənglərdən bilirəm, SMS-lərdən bilirəm, bizə gələn məktublardan bilirəm, hətta lider kanalının qapısına gələn məktublardan bilirəm. Mənə müraciətlərdən bilirəm ki, daima mövzularımızı bəyənirsiniz. Elə bugün də sizin ürəyinizcə olan bir mövzuyla evlərinizdəyik. Yol böyüyündür, su kiçiyin. 510-38-04 nömrələrinə zəng vurun. Böyüklərə nə cür hörmət qoyuruq? Bax, bundan danışacağıq. Yol böyüyün, su kiçiyin. Bu, təbii ki, atalar sözüdür. Amma biz də bundan razıyıq. Amma siz də razısınızsa, 510-38-04 nömrələrinə zəng vurun. Və ya bu ənənə dəyişibmi? Və ya qalıbmı? Və ya böyüklərə hörmət nə qədər? Yəni, siz tərəfdən, siz nə fikirləşirsiniz? Böyüklərə hörmət nə qədər qalıb? Bax, bunu mən xüsusilə sizdən eşitmək istəyirəm. 510-38-04 nömrələrinə zəng vurub bizimlə həmsöhbət olun. Məndən də eşidəcəksiniz, bugün çox söz eşidəcəksiniz. Burada qonaqlarımız var, qonaqlarımızdan da eşidəcəyik. Ceyhun Qala artıq öz gözəl nəğməsi ilə bizim verişimizi salamladı. Dedi ki, dünyama xoş gəldin. Mən də ona dedim ki, verişimizə xoş gəldin. Ceyhun, xoş gəldin. Təşəkkür edirəm. Mən kiçikdən başladım. Yaşca kiçikdən başladım bu verilişdə. Çünki elə yavaş-yavaş gəlib böyüyə də çatacaq. Ceyhun, yəqin ki, gözəl nəğmələr də olacaq qarşıda. İnşallah, hətta ekskluziv sizin verilişinizə yeni mahnımı təqdim edəcəm. Bilirəm ki, sizin o verilişləriniz uğurlu olur. Yəni, yeni mahnı təqdim eləyəndə xitə çevrilir, dedim. Xitə çevrilir. Olsun, biz də bundan razıyıq. Şairə, gözəl sözlərin müəllifi, gözəl ana, gözəl həyat yoldaşı, Xuraman Vəfa. Xoş gəldiniz, Xuraman xanım. Birinci dəfə deyil verilişimizdəsiniz, amma nə xoş bizə ki, bizimləsiniz. Çox sağ olun dəvətiniz üçün. Çox böyük həvəslə, məmnuniyyətlə gəlmişəm. Təbrik edirəm verilişinizə. Həmişə belə gözəl olun. Verilişiniz də belə baxımlı, gözəl olsun həmişə. Təşəkkürlər. Gözəl söhbətlərimiz olacaqdır. İnşallah, böyük məmnuniyyətlə. Çox gözəl mövzu qoyulub bu günləri. Həqiqətən də bu günləri cəmiyyətimizdə bu mövzunun müzakirəsinə çox böyük ehtiyacı var. Biraz mariflənməyə ehtiyacımız var. Biraz danışmağa, biraz bəlkə nədəsə xeyrimiz dəydi. Bax, bunu fikirləşir. Nədəsə yox, mən düşünürəm ki, hər efir qarşısında oturan bir şəxsiyyət, bir şəxs, o efirdən nə isə götürürsə öz üçün, bu elə onun mariflənməsi deməkdir. Və mən düşünürəm ki, siz həmişə bu mövzulara toxunursunuz və ona görə də lider TV həmişə sevilərək lider olaraq qalır. Bəli. Və növbəti qonağım var, onu xüsusilə təqdim eləmək istəyirəm. İlk dəfədir verilişimizdədir, amma inanın ki, deyim belə, sənət ustadı, ustad sənətkar, Nizami müəllim. Nizami Əskərov, Əskərov demək istədim, Əskərov da fikirləşdim. Nizami müəllim, o qədər sizə elə Nizami müəllim, Nizami müəllim da familə heç o qədər də mənə inadın. Nizami Əskərov bizim üstadımızdır, qarmon üstadımızdır, Milli Konservatoriyanın müəllimidir. Nizami müəllim bizim gözəl sənətkarımız. SSR-i xalq artisti, Azərbaycanın xalq artisti, sənətkarlar sənətkarı, Zeynəb xanım Xanlarovanın ansamblindən mən elə uşaqlıqdan izləyirəm sizi və bugün nə xoş mənə ki, siz bizimlə birlikdəsiniz. Buradan elə ilk olaraq Zeynəb xanımı salamlayırıq, salamlarımızı çatdırıq, can sağlıq arzulayırıq və bir Nizami müəllim bugün buradadır. Xoş gəlmiş Nizami müəllim. Çox sağ olun Zlamiyə xanım, əziz Azərbaycan xalqı, əziz dövlətimizin necə deyələr, qurucuları, gələcəyi olan bütün insanlar və bütün bəşərdə yaşayan Azərbaycan millətimiz. Mən ilk öncə Lider televiziyasına və onun əməkdaşlarına, ən kiçik zəhmətindən ən aliyə qədər olan insanlara təşəkkürümü bildirirəm. Və xüsusən Lamiyə xanım, sizin veriliş
bu Azərbaycanın bu əxlaqi dəyərlərinə söykənən, mənəvi o belə deyək də, bu dayaqlarımıza söykənən bir verilişdir. Biz hər zaman izləyirik bu verilişi. Keçən verilişdə də bir professor bizim gözəl xanımımız Firuzə xanım olanda yəni. Bəli, bəli, qeyd elədi ki, deməli mən dərsdən əlavə Azərbaycan balalarına əxlaq dərsi keçirəm. Onlara bizim adət-ənələrimizi, mədəniyyətimizdən, bu bizim mətbəximizdən, sonra böyüyə-kiçiyə olan hörmətləri onları aşılayıram. Çünki elmə yələmək olar, ancaq əxlaqi keyfiyyətləri itirmək olmaz. Çünki gələcək nəsil bizim Azərbaycanımızı təmsil edən insanlar olacaq. Mən çox istərdim ki, o insanlarımız da həm dünyaya inteqrasiya eləsinlər, həm gözəl səviyyəli bir insanlar kimi yetişsinlər. Və sizin elə verilişin adı da odur ki, yol böyüyündür. Mövzusu. Mövzusu, adı bəli. Həyat tərzi bəli, olmaqla, bəli, həyat tərzi. Bax, burada həyat tərzi biz odur. Hər şeyi müzakirə edirik. Yəni, üst-üstə düşürürük. Bir çox, çox mövzularımız var ki, müzakirə edirik. Bugün isə yol böyüyündür, su kiçiyin. Buyurun. Mən amma ilk proqramı açılış eləyəndə də biz Ceyhun'un mahnısı ilə açdıq. Çünki Nizam müəllim dedi ki, Ceyhun kiçikdir, qoy Ceyhunla başlayaq. Daha sonra başlayanda da elə mən onu, bax sizin o statusu götürdüm və elə Ceyhundan da sizi təqdim elədim. Amma bugün bir iki böyük var, bir kiçik var. Ceyhun, sən məndən də balacasan yaşda yəqin ki, neçə yaşın var? 32 yaşım var. 32. Hamımızdan balaca burada bir insansan. Ona görə ancaq sənə sataşacağıq belə deyək. Amma yaxşı mənada. Yəni kiçik deyəndə o mənada deyil ki, elə bugün bax bizim verilişin ən yaşda azı, yaşda balacası. Elə belə deyək. Nizam müəllimin yanında sənətdə də Nizam müəllimdən biraz balaca, təbii ki, sənsən və mən Ceyhunun ümumiyyətlə böyüyə hörmətini görmüşəm. Böyüklərə qoyduğu hörməti görmüşəm. Ceyhun ümumiyyətlə elə o dostlardandır, elə insanlardan, elə oğlanlardandır ki, o doğrudan da hər kəsə hörmət qoymağı bacarır. Ona görə bugün bu mövzuya elə biz Ceyhunu dəvət elədik. Təşəkkür edirəm. Yəni, biraz sonra bir neçə məsələlər də açacağım. Mən günorta gördüklərimi, səhər gördüklərimi günorta efirdə danışıram deyirəm. Ona görə də biraz sonra axşam nə baş verib onu da danışacağım. Amma o qədər xoşdur ki, buyurun, nəsə demək istəyirəm. Lamiyyə xanım, sizdə belə bir intuisiyalar var özünüzdə, daxilinizdə. İntuisiyalarım məni heç vaxt aldatmıyor. İnandırım sizə ki, bax, möcüzə də sonra bu məsələlərini açıqlayarıq. Açıqlayarıq. Yəni siz onları duyursunuz. Sağ olun ki, hər zaman bunları duyursunuz və xalqımıza xoş əhval, ruhiyyə, ovqat bəxş edirsiniz. Çox təşəkkür edirəm. Xuraman xan, yol böyüyündür su kiçiyin. Bəli. Atalar sözüdür. Qalıb mı bu? İndi çox mu böyüyə yol verən var? Yoxsa kiçiyə yol verirlər? Yoxsa... Mən yenə də qeyd edirəm ki, bugünlə çox gözəl mövzu qoymuşsunuz, Lamiyyə xanım. Bugünlərə hamımız üçün vacib bir məsələdir və bütün ailələrdə demək olar ki, buna ehtiyac var. Su kiçiyin də o mənada işlədi, bizim dədə-babalarımızdan bu söz ona görə belə miras qalıb ki, bizə. Uşaq dil anlamaz, söz anlamaz, aclığa susuza tab getirməz, ona görə həmişə deyilib ki, su kiçiyindir. Aha. Amma yol böyüyündür ki, evdə həmişə böyük yolu, böyüyün yolu ilə kiçik getməlidir. Ona görə də biz həmişə demişik ki, atalarımız deyib həmişə ki, yol böyüyündür, su kiçiyindir. Bu günləri demək olmaz ki, bütün ailələrdə bu qüvvədədir. Bütün ailələr hamı bu cür düşünür və hamı da çalışır ki, su kiçiyin olsun, yol böyüyün olsun. Amma mən istərdim ki, elə bizim Azərbaycan xalqına, milli mentalitetimizə uyğun olan, bizə yaraşan, ki o böyüyə hörmət olub həmişə, yol həmişə böyüyün olub, biz onu həmişə qoruyub saxlayaq. O gözəl adət-ənənədir. Amma mən bu günləri çox təəssüf olsun ki, görmürəm çox ailələrdə bunu. Bəs yolda, izdə? Yolda, məsəl üçün, hələ yolun özündə olsun. Bir də görürsən, bir dükana gedirsən, bir avtobusda, trolleybusda, doğrudur. Mən çox müşahidə edə bilmirəm, amma çox əvvəllər çox müşahidə etmişəm onları. Amma son vaxtlarda da hara gedirsən, sizə görürsən, hətta qapını açırsan içəri girməyə, bir də görürsən, cavan uşaq qabağından keçir, heç qapını sənə imkan vermir. Sən qapını açırsan, o keçir. Bax, o hadisə ilə tez-tez rastlaşıram. Bilirsiniz, çox üzücü bir hərəkətdir bu gənclərdə. Hələ valideyn özü olsun, bir də görürsən, valideyn harasa getmək istəyir, qapıdan bayraq çıxır, uşaq ona yol vermir, yəni oğlu ya qızı. Yetkinlik yaşına çatmış insanlar da bir də görürsən ki, valideyni buraxdı qabağına, qaç-qaç mən tələsirəm, hətta qaç-qaç deyib müraciət edirlər.
Bilirsiniz, bunlar həmişə bizim milli adətlərimizə, ənənələrimizə həmişə zid xarakterlər olub. Amma nə yazdıq ki, bu günləri biz bunları yaşayırıq və görürük. Mən istərdim ki, hər ailə özündə bunu elə tətbiq etsin ki, çünki bütün qanunlar da, bütün evdə qoyulan o qanun deyim hələ ki, çünki ailə kiçik dövlətdir və bütün qanunlar, ailə, hər ailənin də özünün qanunları var. Və ailənin o qanunu tətbiq eləmək üçün elə etmək lazımdır ki, uşaq balaca vaxtdan, necə su verdiyin vaxtdan ona, onu seçmiş ola bilsin ki, hə, suyu mənə verdilərsə demək yol böyüyün olmalıdır. Mən düşünürəm ki, bu qədər. Bu qədər deyim, sonra davam edəcək. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Belə, burada maraqlı söhbətlərimiz var. Bugün mövzumuz var. Yol böyüyün, su kiçiyin. Böyülərə yol veririkmi? Ümumiyyətlə, 510-38-04 nömrələrini zəng kurun. Bizimlə həm söhbət olun. Mən isə Ceyhunla danışacağım bir balaca. Ceyhun, mövzuya münasibətini istəyirəm, bilim. Buyur. Çok güzel mevzu koymuşsunuz bugünlerim. Ben her zaman özüme borç bilirim ki böyülere hürmet edeyim. Çünkü insan böyüye hürmet edemeli ki o da büyüyende ona hürmet edesinler. Ama uşak da hiç vakit uşak kalmır. Uşak da büyür. Uşak da büyür. Uşak da büyür. Bunu nezere almak lazımdı ama her ailede bir cür terbiye alır. Övlatlar, bacılar, kardeşler. Kere nəzərə alsınlar böyüklər, elə gənclər var ki, onların çox kompleksi var, onlar ünsiyyət qura bilmirlər, hətta yaxınlaşa bilmirlər. Mən məsələn, bizim xalq artistlərimiz olub, mən həmişə onlara salam vermişəm, heç mənə salam verməyiblər, amma mən heç inciməmişəm. Allah canlarını sağ eləsin. Ay sağ ol. Gəldik, çıxdıq bax buna, yəni bunu biraz sonra mən tərpədəcəkdim. Hər şeyi kiçikdən gözləyir Nizam müəllim. Amma böyük bəzən özünü elə yersiz və kiçiyə qarşı elə bir vəziyyətdə özünü aparır ki, istər-istəməz o kişi ona biraz yol böyüyündü demir. Necə fikirdir? Əslində insan hər il ömründən yaş artdıqca daha da kamil, daha da ağır olmalıdır və daha da duyğulu olmalıdır. Çünki qarşındakı o gənclər də fikirləş ki, onlar da bir yaş böyüyürlər. Yaşından asılı olmayaraq, onlar da bir il səninlə bərabər böyüyürlər və artıq onlar yetişib, yeni yetmə, gənc, necə deyirlər, bu agresiv, belə də agresiv yox, belə gümrah olurlar hər tərəfli. Onları nəzərə almaq lazımdır ki, onlara diqqət lazımdır. Onları diqqət. Heç olmasa diqqət eləyəsən, bir qiymətləndirəsən, belə. Onda da gənclərimiz sayğılı olarlar. Böyüyə hörmət çox gözəl bir şeydir, təbii ki. Amma bəzən də böyüklər də kiçikləri saymalıdır. Axtı, sən çox gözəl dedin Ceyhun. Helə mikrofonu zəhmət olmasa götür Ceyhun. Və helə hadisələrlə hamımız rastlaşmışıq vaxt olubdu, düzdürmü? Bəli, bəli. O yəni çox gözəl bir. Hər zaman yaxınlaşıram, salamlayıram. Böyük xalq artistlərimiz var da, indi hamı tanıyır. Bir neçə dəfə olub, iki dəfə salam vermişəm, üç dəfə. Mən incimirəm. Mən bilirəm ki, o məni eşidir. Bilərəkdən. Sən soruşmamısan ki, niyə salam? Soruşmamışam. Salam Allah salamıdır. Bunu almaq lazımdır. Bilirsiniz Lamiyə xanım, mən bilirəm ki, həyatda kim neynir, özünü eləyir. Hər bir insan ucaldıqca nə qədər özünə hörmət qazansa, nə qədər sevgi qazansa, o onun, belə də desək də, bonuslarıdır. Onun övladları var, onun ətrafı var, hamısı onlara paylanır, paylanılır. Yəni Ceyhun bəy, o sizin böyüklüyünüzdür ki, o nə tökərsən aşına, onu, o da çıxar qaşığına. Yəni, telefon xəttində tamaşaçımız var, görə Rufana xanım nə fikirləşir bu haqda. Rufana xanım, salam əleyküm. Alo, salam Lamiyə xanım. Salam, necəsiz? Çox sağ olun, hər birinizi salamlayıram. Hər birinizi Allah sağlığa can sağlığa arzu edirəm ilk öncə. Bugün də çox gözəl görsənirsiniz. Sağ olun. Hər zaman kimi. Sağ olun. Və mövzunuz da çox gözəl mövzudur. Yol böyüyündür, su kiçiyin. Aha. Mənə elə gəl ki, bir gənc kimi deyərdim ki, çox sağ olun ki, belə mövzular qoyursunuz, biz gəncləri də marifləndirirsiniz belə gözəl mövzularla. Təşəkkür edirəm. Və deyərdim ki, elə bizim qədimi nəsillərdən belə bu adətli yol böyüyünü tutmayın. Amma çox təəssüflər olsun ki, elə gənclərimiz var ki, baxırsan metrolarda ya avtobuslarda, valla böyüklərə qarşı elə, necə deyim, pis yanaşırlar ki, istər-istəməz adam baxır bir gənc kimi pis olursan. Qoca gəlir oturmağa yol vermirlər, üzr istəyirəm, hamilə qadın oturmaq istəyir, yol vermirlər. Düzdür, elələri də var, yaxşıdır. Mən hamısına şamil eləmirəm onu. Amma, təbii ki.
belə mövzuları genişləndirib, bu mövzular haqda danışsa, mənə gəl ki, ibrət olar bütün o pis gənclərə də, hamısına şamil deyil, yenə də deyirəm. Təşəkkür edirəm. Çox sağ olun. Bir də sizdən xahiş edirəm, Vamiyyə xanım. Aha. Bizim gözəl xanımımız İlhamə Quliyevanı bir dəfə efirinizdə görmək istəyərdik, onu çox istəyirik biz. Böyük məmnuniyyətlə çağıracaq. Çağırmışıq da, mütləq söz verib ki, bu günlərdə gələcək inşallah. Buradan salamlayırıq. Təşəkkür edirəm Rüfanə xanım. Buradan salamlayırıq böyük sənətkarımızı İlhamə xanım Quliyevanı, xalq artisti Şərəf Şöhrət ordenli İlhamə xanımımızı salamlayırıq. Can sağlığı arzulayırıq. Nə yaxşı ki varsız deyirik. Mütləq biz gözləyirik. Biz Rüfanə xanım dəvət eləmişik, gələcək. Yəni söz veribdi, gələcəkdi. Belə və Xuraman xanım. Son günlərdə şeir yazırsınız? Bəli, şeirsiz şairin günü olar. Hər gün yazırsınız şeiri yoxsa? Yox, hər gün deyim ki, o ilham gələndə yazmaq olur ancaq. Nəyinsə şahidi olanda yazırsınız? Nəyinsə şahidi oluram, nəyinsə təsir edir mənə, qəlbimdə o hisslər mənə əzab verəndə, o duyğular dilə gəlib artıq məni narahat eləməyə başlayanda yazıram. Aha. Göz yaşlarım süzülüb gözümə, yanaqlarıma yox, qəlbimə axanda yazıram. Bir şeir istəyirəm sizdən, daha sonra Nizam müəllimlə danışacağam. Böyük məmnuniyyətlə. Zəhmət olmasa. Sevgi haqqında olacaq yoxsa? Sevgi haqqında olsun. Olsun. Buyurun. Sən elə bir vaxta çıxdın qarşıma. Sənə nə ged, nə də qal deyə bildim. Qəlbimi dərd elə dağlayıb gedib. Nə könül ver, nə də al deyə bildim. Gecələri yaxamdan kədər yapışdı. Qəlbim nalə çəkdi, ay yalvardım. Gündüzlər canımı aldı həsrətin, ruhun tutdu məni. Ruha yalvardım. Dörd divar içində kölgəmlə yatıb. Kölgəmlə oyandım, kimsə bilmədi. Hər gün bir ümidlə açdım sabahı. Ümidim qırıldı. Kimsə gəlmədi. Sübhə tək boynuma hicran sarıldı. Yar olub əlindən almadın məni. Könül divarından astım rəsmini. Bir gündə yadına salmadın məni. Qəlbimdə yaşadın. Nəbzimdə vurdun. Susuz çörəksizəm, sənsiz deyiləm. Mənim gözlərimdə sən varsan ancaq. Görürsən, yenə də sənsiz deyiləm. Mən sənsiz deyiləm. Sənsiz deyiləm. Bravo. Mahnı yazılıb mı bu şeirə? Bu təzə şeirlərdəndir. Təzə şeir. Elə yazılmayıb, amma hər halda yəqin. O dəfə Nailə Mir Məmmədli eşitdi. Salamlayıram buradan onu buradan da. Salamlayıram. İstədi bu mahnılı sözü ki, heç kimə vermə. Buna mahnı yazacağım. Aha. İnşallah yəqin ki, mütləq mahnı olacaq. Nizami müəllim. Nizami müəllim sənətkardır. Nizami müəllim illərdir sənətkarla bir yerdə çalışır. Nizami müəllim müəllimdir, dərs deyir. Və Nizami müəllim elə müəllimdir ki, bir neçə gün bundan öncə, dünən idi deyəsən, telefon açdınız mənə. Bir danışdıq, bəli. Söhbətləşdik, bir bəli. Dərdləşdik telefonda. Nizami müəllim çox bəyəndi. O gün bizim verilişimizdə çox Şadel qrupu vardı, çox möhtəşəm çıxışı ilə. Ceyhun da bilir. Şəkili, şəkili. Erşad şəkili. Çox möhtəşəm belə çıxışlar elədilər. Və o qədər dəyər verdi ki, Nizami müəllim zəng elədi, dedi ki, nə gözəl. Yəni biz milli alətlərimizdən, musiqi alətlərimizdən, qədim musiqi alətlərimizdən danışdıq burada. Xeylaq qəşəng söhbətlər oldu və Nizami müəllim çox bəyəndi bu söhbətləri. Mən dedim ki, nə vaxt ürəyiniz istəyir, bu verilişin qapısı sizə açıqdır. Nizami müəllimə belə deyək də, çox belə xahiş eləyib bugün verilişə dəvət elədim. Lamiyyə xanım, özü də üzr istəyirəm. O verilişdə deməli mənim qivami qardaşım zəng elədi. O sizin həmin o verilişdən sonra. Qəbələdən Varis müəllim zəng elədi. Bir də Lənkəran Dövlət Dram Teatrının direktoru Tofiq müəllim Heydarov. Nə dedi? O verilişdə həzz alıblar. Yəni orada da elə məsələ belə gedirdi. Böyüklərə hörmət, xalqın adətənlərini qorumaq və o musiqiçiləri ki siz dəvət eləmisiniz. Hər zaman Allah bütün oxuyanların, bütün incisənət adamlarının canı sağ eləsin, inciməsinlər. Məsələn, musiqiçilər bir balaca kölgədə qalır elə bil. Ona görə də siz dəvət edirsiniz.
Bilirsən, onlardır mənim dostlarımdır, tələbə dostlarımdır, institutda oxumuşuq. Bir-bir zənglər açıblar, məsələn, öz fikirlərini. Burdan salamlayırıq hamısını. Hamısını. Bizi izləyən hər bir kəsi salamlayırıq. Və ən əsası da nədir? Mən sadəcə dedim ki, musiqi olmasa, müğənni akapella oxuya bilər 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə. Musiqisiz mümkün deyil. Amma müğənni olmasa, instrumental musiqi ilə hər ritm də var, rəqs də var. İfa da var. İnstrumental bir musiqini dinləyə bilərik saatlarla. Yəni birinci musiqi, sonra müğənninin ifası. Yəni mən bunu demişəm və bu da musiqiçilərə desəm biraz daha xoş. Amma mən düzünü demişəm. Biz bu dərsi Allah keçmişik. Allah topanızı rəhmət eləsin atanızı. O da tarizən olur, gözəl. Onun görə siz musiqiyə dəyər verirsiniz, bilirsiniz. Və bilirsiniz, mən siz gələndə mən özümə fəxr bildim. Nizam müəllim, siz ustadsınız. Bax burada mənim əlimdə dəvətnamə var. Bu sizin, xahiş edirəm, bu haqda biraz danışaq. Bax, bu Nizami Əskərov, Mədəniyyət Mərkəzinin veteranı, ustad. Deməli, Amir xanım, 55 illik yaşım mənə qədər olar, 35 illik də sənin fəaliyyəti. Belə mənə, deməli, İctimai Təşkilata tərəfindən mən ustad sənətkar adı verildi. Mən çox sevindim ki, bu halda bizim mərhum sənətkarımız Hacı Baba Hüseynov, Allah canı sağ olsun, Ağaxan Abdullayev, Tələt Qasımov rəhmətli, sonra Avtandil müəllim, Zakir müəllim, bunlar hamısı layiq görürlər. Mən də onların davamçısı kimi fəxr bildim ki, bu böyük məsuliyyətdir. Bu ustad hər adama deyilmir və onu da yenə deyirəm, mən çalışmışamsa nə dərəcədə onları yerinə yetirim. Dünən də fəxri fərman almışsınız. Biz ürəkdən təbrik eləyirik bu fəxri fərmanın müsbəti ilə. İdman Klubu İctimai Birliyinin, mən həm də ictimai fəaliyyətlə də dövlətimiz üçün idman sahəsində də orada da mədəni işlərə incisənət şöbəsinin müdürüyəm orada. Orada bizim mədəni tədbirlər keçirdirik. Və burada mən istəyirəm ki, göstərək Zeynəb xanımla olan çox böyük şəkillər, çox bir albom şəkilimiz var idi. Yəni mən sadəcə bir neçəsini, çox gözəl şəkillər, Vəli Qədəmov, rəhmətli. Rəhmətli Vəli müəllim. Böyük sənətkarımız. Sonra burada Zeynəb xanımın ətrafına, təbii ki, bu şəkillər o qədər maraqlıdır. Sənətçi dostlarımızı bəli, ansambl üzvləri. Bax, göstərək burada Zeynəb xanım və ətrafında kim göstərəcəksə mən, aha. Və ətrafında görürsünüz sənətkarlar, eləcə də bizim ustadımız da buradadır. Vəli və necə gedir məşqləriniz, necə gedir işləriniz? Ümumiyyətlə, Zeynəb xanımla bağlı bir-iki kəlmə danışmaq istəyirəm. Zeynəb xanım bilirsiniz ki, xalqımızın da sənətkar kalifeydir, belə deyilir. Kalifeydir. Həmişə yaşar sənətkardır özü də. Bütün sənətçilərimizi mən yenə də deyirəm, alqışlayıram, hamısını anlarlar, hamısına can sağlığı. Zeynəb xanım Azərbaycan səhnəsinə ilk dinamikanı gətirən, səhnədə dinamikanı gətirən sənətkarlarımız olub və həmişə də ki, Allah şükür göz qabağındadır. Onun haqqında mənim deməyim bir balaca şey, necə deyərlər, kiçik olar. Böyük şəxslər onun haqqında böyük söhbətlər edirlər. İşləriniz gedirmi yaxşı? Şükür, şükür Allaha. Məşqlər gedir, işlər olur. İndi qastor səfərləri. Mən biraz səfərlərdə ola bilmədim axırıncı dəfə. Allah ölənlərimizi rəhmət eləsin. Anam dünyasını dəyişdi. Allah ölənlərimizi rəhmət eləsin. Onun hələ qədər mən belə deyək də bir balaca bir il yarımdır. Özüm şeyim, amma yenə də inşallah məşqlərim olmalıdır. Yəni Allah qoysa başlayır. Və tələbələriniz var? Tələbələr də var. Milli Konservatoriya nəzdində İncisənət Gimnaziyasıdır. Biz bazı olaraq tələbələr hazırlayır konservatoriya üçün. İncisənət Universiteti üçün burada. Bizim tələbələrimiz var. Yetişib də mənim tələbələrim hətta müsabiqələrdə də yer tutublar. O vaxt Oktay Rəcəbov bizim gimnaziyanın direktoru olanda tədbirlər keçirilirdi. O tədbirlərdə həmişə yer tuturdu mənim tələbələrim. Sonra da indi həmin tələbələr özləri universiteti qurdular. Müəyyən sahədə çalışırlar. Belə də bacardığımızı əsirgəmirik. Bəs tələbələr qarmon, bax bu alətə, musiqi alətinə istək çoxdurmu? Ümumiyyətlə, Azərbaycan xalqının genində bu, necə deyim siz, ritm var, musiqi var. Bu, xamrımız belə deyək də, bu musiqi ilə yoğrulub. İstər aşıq sənətindən gəlmiş, ozan sənətindən və bugünkü günə qədər olan bütün musiqiləri. Tələbat var, bəli. Tələbat deyəndə, bütün xalq musiqilərinə var. Tara, kəmançaya, balabana, nağaraya, o cümlədən də, məsələn, Avropa aləti deyirik də buna. Amma artıq mən deyirəm ki, bu bizimkiləşib. Çünki Zakir Mirzəyev də bir elmi tədqiqat əsəri oldu. Qarman ifaçımız bir hörmətli alimimizin.
ona artık Azerbaycan aleti kimi kabul olundu. Çünkü orada yarım perdeler var, orada sesler var, orada bizim muğamlarımız oturursa, seslenirse artık bu öz sözünü demiş olur. Hemçin de klarnete demek olar. Diğer gitarıya, skripkaya, o dünya müzik aletlerine bunları şamillemek olar. Çünkü bizde ifaçılık, duyum, kanımızda olan müzik ritim yüksek seviyededir. Ne bunu hindili gelip bizim musikimizi ifade edemez, Ərəb gelip ifade edemez, elə deyək Türk'ün özü və yaxud da ki digər Slavyan xalqları və Qərbi Avropa xalqları. Ancaq bizim Azərbaycan musikçiləri, Allah şükür hamımız görmüşsünüz de bilirsiniz de, bütün dünya xalqlarının musikisini ifade edirlər, özü de yüksək səviyyədə. Biz özümüz gastrol səfərlərində olanda, mənim de belə təvəzzükarlardan kənar, dediler ki Azerbaycan'da Kipir'de olandı. Azerbaycan'da olan grup ifailesin. Nece dünyanın 53 ülkesinden orada iştirak edildiler. Hemçinde Türkiye'de, hemçinde Babilistan'da, Irak'ta, hemçinde diğer yerlerde, gastrol seferlerinde. İnanın orada biz nebzin tuttuğu, yani burada dünya musiklerine uygun bir musikler ifaile değil. Geldiler, yine bir karşıladılar ki nöbeti bir günden sonra yine sizi karşılıyorlar ki siz olasınız. Yani başka millet çıkır 5-6 şey çalır, onlara kanı ilenmir. Yani ifadeler o derecede karşılanmırdı. Bizimkiler orada hem musiki gösterdiler, hem lazım yerinde orada necediler, büyük bir show gösterdiler her telefli. Yani buna da biz Azerbaycan musikisine borçluyuz. Her birimiz, her musikçiler Azerbaycan xalqımızın o milli değerlerini borçluyuz. Yine de o böyüğe hürmet. Bəli, böyüğe hürmet. Ve ben fikir vermişim ki, Avropada olaq, kənarda olaq, Azerbaycandan kənarda olaq, rəqsimiz de, musiqimiz de, müğənnimiz de, hamısı sevilir. Hamısı sevilir. Mümkün deyil. Azerbaycan yeməklərimiz belə sevilir. Mən bir veriliş eləmək istəyirəm. Uşaqlarla da məsləhətləşmişik komandamızla. Yeməklərlə bağlı. Azerbaycan nə qədər gözəl yeməklər var, Xuraman xan. Şey, mən biraz sonra bu haqda danışacağım ama sizden ifa istəyirəm. Rəqs olacaq yəqin ki. Birinci rəqs gəlsin o. Fatimə rəqsi. Nəvənizdir. Kim nəvəmin adına? Özünüz mü yazmışsınız? Bəstələmişəm, bəli. Bacardım. Buyurun. Thank you.
Teşekkürler. Ne güzeldi bizim musiqimiz Ceyhun. Ne güzeldi bizim musiqimiz. Musiqi güzeldi. Barmaqlar da rəngli barmaqlardı. Yəni hər musiqiçinin deyirlər ki o ifaçının fərqliliyi nədədir? Onun ifa etdiyi alətlərdə onun siz bilərsiniz. Barmaqlar əsas odur. Barmaqların sehri. Bəli, bəli. Düz sehirli barmaqlar. Bəzən biz müzakirə edirik musiqiçilərdən ki niyə görə o digər qarmon ifaçısının tembri başqa cür səslənir, amma digər qarmon ifaçısının tembri deyir. Bir dostumuz var, o da yaxşı sənətkar qardaşımız deyir ki, o barmaqlarla. Adını çək. Sənətkar qardaşımızın adını çək. Qoy olsun. Qoy çəkin, çəkin. Bizim Avtandır müəllim Sırafilov. Allah ona can sağ versin. Allah can sağ versin. Şöhrət ordeni ilə tərtib oldum. Onu təbrik edeyim burada. Təzəlik həm oldu. Bəli, bəli. 2 gündür şöhrət ordeni. Onu da təbrik edirəm. Həm dostumuzdur, bizim mənim hörmət ilə ustadlardandır, həm də ustadımızdır. Biz ona zəng vururuq, təbrik edirik onu burada. Avtandır müəllimin bir yaxşı sözü var. Həmişə qarmon çalanları mən nəzərə tuturam. İfaçılar deyir ki, ay uşaqlar deyir, özü belə deyir, ay uşaqlar, qoy həmişə efirdən qarmaq səsi gəlsin. Çalışın, çıxın, iştirak edin. İndi siz niyə demirsiniz axı? Bizim gözəl sənətçilərimiz, onlar da bizim balalardır, onlar da bizim gələcəyimizdir. Ən böyük, bu bizim hədislərdə də, Quranımızda da, Peyğəmbərimiz tərəfindən də yazılıb ki, insan heç vaxt paxıl olmamalıdır. Ürəyi geniş olmalı. Sən dostluğu iki inəkli istə ki, səninkilə, necə deyərlər, bir olsun. Ona görə də adını çəkək, qoy olsun, onlar da bizim... Az öncə Lamiyyə xanım dedi Şadel qrupu, orada da rəhbər Elşad qardaşımızdır. Elşad şəkili, biz Elşadla salamlayırıq, danışanda bu studiyalarda... O verilişdən yaman danışırlar, bunu danışır o proqramı. Studiyada görüşəndə deyirəm, bəs ritimdən danışırıq, ritim deyir. Ceyhun, sən elə bilirsən, elə ritimdir də, necə gəldi səsləndirmək olar, onu da hissiyyat lazımdır. Hiss eləməlisən ritimi ki, onu çatdıra biləsən. Bu möcüzədir, valla bu bir möcüzədir. Və o Şadel qrupuna necə gənclər yığıb, mən o qədər sevindim, bilirsiniz nəyə? Biraz sonra danışacağım bu haqda, amma o qədər sevindim ki, gənclər, həvəsli, istedadlı gənclər Şadel qrupu yığıb Elşad ətrafına və bunlara dərs keçir. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Sevgilim, həyat eşqim, ümidim sən idin. Həsrətin məni vurarkən anladım. Ömrümə, günümə, varlığıma tən idin. Bir sabah tənha qalarkən anladım. Mən səni canım qədər sevirəm. Ovcumda bitən çiçək, əzizim, sinəmdə döyünən ürək. Sən mənə, mən sənə gərək, əzizim, səninlə xoşbəxtliyi dar. Eşkim, ümidim sən idin. Həsrətin məni vurarkən anladım. Ömrümə, günümə, varlığıma tən idin. Bir sabah
mən səni canım qədər sevirəm. Ovcumda bitən çiçək, əzizim, sinəmdə döyünən ürək. Sən mənə, mən sənə gərək, əzizim, səninlə xoşbəxtliyi tatdım. Mən səni canım qədər sevirəm. Ay, ürəyim getdi. Səninlə xoşbəxtdir bu həyat. Necə? Xoşbəxtliyi datdım. Mahnının adı Əzizimdir. Sözlər İkram Əliyev, musiqisi mənə aiddir. Aranjman Tərlan Məmməd Hüseynov. Yazırsan ha. Bəli, eksklüziv olaraq bu mahnını sizin verilişinizdə ifa etdim. Dünən studiyada biz saat 4-də çıxmışıq dedim. Lamiyyə xanımın verilişinə təqdim eləyim. Çünki yeni mahnıları hər zaman təsadüf olub. Biz də təqdim eləyirik və uğurlu olur. Bəli, bəli, uğurlu olur. Sağ olsun dostlarımız kimlər əziyyət çəkib. Aranjman kimindir? Tərlan Məmməd Hüseynov, bəstəkar, aranjmançı. Buradan çox salamlıyoruz. Salamlıyoruz Tərlanı. Tərlanı da, Ceyhun'u da. Bütün bu deməli səsləndirmə, bütün alətlərin ifası, hamısını Tərlan eləyib. Az öncə söylədik, biz ustad sənətkarımızla danışırıq. Yəni, musiqiçi hissiyatda olanda bütün işlər çox gözəl alınır. Bizim hissiyatlı musiqiçilərimiz Azərbaycanımıza çoxdur. Aranjmançılarımız Rəşad Hüseynov var dostum. Az öncəki mahnımı aranjman eləyib. Eyüb var, Elvin var, İsmail Dadaşov var, çoxdular bizdə, maşallah, bizdə istedadlıdırlar ölkənin, hamısı gənclər, hamısı istedadlıdır. Bəs mən elə ondan danışırdım, deyirəm ki, gənclər, istedadlı gəncləri bir yerə toplamalıyıq, yığmalıyıq, mən niyə soruşuram sizdən ki, nə qədərdir tələbat, qarmon, mən həmişə, mən çox istəyirəm ki, mənim uşaqlarım tarı öyrənsinlər. Çünki atam tarı zəndə, atamın çox gözəl tarı qalıb evdə. Yəni, mən istəyirəm ki, onu nəsə bir işlədək, nəsə kimsə ifa eləsin bunda. Uşaq, balacada istedad görürəm, deyəcəydin, hə? Mən onu deyəcəydim ki, sizin balaca oğlunuz, balaca oğlunuz, bir oğlunuz daha o elmə daha yönlənib. Elm tərəfindir. Balacada istedad var, rep deyir. Rep deyir, balacadır, 5 yaşı var. Rep deyir, sonra çox belə ingilisində mahnılar oxuyur, xarici mahnılar oxuyur, heç mən eşitmədiyim, bilmədiyim. İndi efirdən mi, multiklardan? Biz bilirik, siz musiqini yaxşı bilirsiniz, Lamiyyə xanım. Amma istedad görürəm bir balaca, amma ki, bilmirəm onu necə yönəldim hələ. Hələ 6 yaşı var, hələ biraz diqqət yetirirəm, görürüm, suluq var, yəni zövqü var, biraz eşitmə qabiliyyəti var. Lamiyyə xanım, siz bilirsiniz, bu qardaş Türkiyə ölkəsində bir böyük yarışma var. Orada münsiflər heyəti Azərbaycanlı istedadlı gəncləri ifa edəndə orada müzakirə gedirdi münsiflər heyətinin arasında. O səs Türkiyədə? Bəli. Deyirlər ki, çox maraqlı bir ölkədir bu Azərbaycan. Burada hər üç ailədən birinin evində piyano var. Bu bilmirəm bizə... Mütləqdir, fortepiano. Bu bizə hardan gəlib, Nizami Məl? Bu, bəlkə o vaxtı SSR-dən... O əsarəti olanda o vaxtlar oradan qalıb, yoxsa bu bizdə əvvəldən olub belə? Yox, bilirsiniz, mən belə deyim də, Azərbaycan xalqı həmişə başı müsibət çəkən xalq olub. O belə deyək də, hər şey ola-ola, həmişə də biz ağır təcavüzdə məruz qalmışıq. Və o çətin dərmaqamda orada biz inci sənətimiz də qorumuşuq. Orada biz adət ənələri də, məsəl üçün, İslamçılığı da lazım gələndə də. Kulinariyamızı da qorumuşuq, adətimizi də, hamısı oradan gəlir. Çünki piyanet olmasa mütləq saz var evdə, tar var, balaban var, nağara var, qoşun ağırı var. Yəni, hamıda bu şeylər var, hamıza da aydındır. Mən yeri gəlmişkən, o səs Türkiyədə bizim Leyla var da hələ ki, düzdürmü? Mən bunu salamlayıram onu buradan, yəqin biz izləyir. Çox gözəl ifa elədir. Lamiyyə xanım, dünən biz axşam studiyada digər bir iştirakçı Həmidə xanım var. O finala qalıb
yok diyesen. Leyla finaldadır. Leyla finaldadır. Həmidə var. O əvvəl Kristalda qrupda oxuyurdu. Sonra o Mahanda Bekidə oxuyub. Sağ olsun. Deyir Ceyhun, nəsə bilmirəm, bu dəfə deyəsən Azərbaycanın iştirakçılar çox oldu orada. Deyəsən, artıq oradan yavaş-yavaş yarışmadan çıxır. Ötən dəfə Azərbaycanlı birinci oldu. Onlar artıq bizim ifaçılardan ehtiyat edirlər. Bəli, bəli, yaxşı mənada qorxurlar ki, yenə gəlib, yenə tutacaqlar. Çünki bizim rəqsimiz, rəqs sözü fərqlidir digər, məsələn, Qafqaz xalqlarından. Mən bizə xüsusilə diqqət yetirdim, buyurun. Bu, əlal xüsusda qadın rəqslərin o ifaları görürsünüz, əllərlə hərəkətlər, jestlər. Mən musiqiyə də başlayanda elə birbaşa, siftə Əfsər Cavanşorun xoruna getmişəm. Bizim hörmətli Nisa xanım, Firuzə xanım, Səkinə xanım, onlarla bərabər mən də orada oxuyurdum. Sonra yaşlanınca utandım oxumağa bizi. Həqiqətən, gözəl, indi gizlində mənim bilsələr, özüm gözəl müğəmmizə təşkil. Ama Cavanşir müəllimi salamlayaq buradan. Həm qarmon ifaçımız, həm də gözəl müğəmmimiz, sənətkarımız. Sonra rəqs kollektivlərində işləməli oldum. Yəni, rəhməti Əlbaba Abdullayev vardı. Azərbaycan rəqsinin banisi, xalq artistimiz. Özü də bütün bu proqramları qururdu Azərbaycan milli rəqslərinin. Gözəl bilicisiydi də, Allah kişiyə rəhmət eləsin. Mən onun şahidi olmuşam. Ondan sonra da dövlət rəqs ansamblında mən işlədim 10 il. Leylə Vəkilovanın rəhbəri altı eseri xalq artistidir o da. O işlədiyim dövrdə də biz həm Qafqaz xalqlarının musiqilərini öyrənirdik, həm bəstəkar əsərləri çalırdı. Cahangir, Cahangirov, Tofiq Quliyev, məsələn Fikrət Əmirov, o böyük əsərlərdə biz ifalar edirdik. Və qastrol səfərləri, xarici ölkələr, daxildə, MBD, B ölkələrində. Yəni, bunların hamısını görmüşəm. Rəqsimiz möhtəşəmdir. Azərbaycan rəqsləri möhtəşəmdir. Şükür Allah, hindi də var. Mahnı rəqs ansamblı var. Orada bizim hörmətli dirijorumuz, bəstəkarımız Ağaverdi Məlim Paşayev orada rəhbərliyə edir. Ansamblin bədii rəhbərdir orada. Həm də Afaq Məşhurov, Afaq Məlikov da o bura ansambldadır. Rəqs ansambldadır. Lamiyyə xanım, sağ olun. Vallahi Allah sizi var eləsin. Belə böyük sənətkarlarımızı dəvət edirsiniz, təqdim edirsiniz. Sonra bu günlərin bir günü Allah Vəli müəllimi bir də rəhmət eləsin qədim ova. Biz Vəli müəllimlə uzun illər bərabər olduq. O son günləri kimi mən onun əhatəsində oldum. Bir evlad kimi onun yanında borcum idi. Məsələn, o boyu dahi sənətkarımıza mən həmişə onun qulluğunda idim. Əvvəli bir sənətçi kimi, sonra da bir evlad kimi. Mən həmişə özümü onunla tərəf müqabili yox, bir kişi kimi həmişə yanında olurdum. Özü də Vəli müəllimlə bununla bərabər olmağımız, məsələn, məni çıxartdı və böyük səhnələrə, arenələrə Zeynəb xanım kimi o boyda dünya şöhrətli, əvəz olunmaz bir sənətkarın yanına getdim. Zeynəb xanım da sözsüz ki, Allah onu bayaq siz də qeyd edəcəksiniz, can sağlığı versin ona, uzun ömür. O elə, məsələn, hər zaman gəncdir. Dekabr ayında ad günü idi. Mən təbrik edə bilmədim, onu xaricdə idi. 29 ad günü idi. Təbrik elədik. Burada efirdən onu təbrik edirik. Can sağlığı, uzun ömür arzulayırdıq ona da. Yəni, o ansambla getdim. 16-17 ildə ansamblda fəaliyyət göstərdik. İl yarım da orada fasilə dedim də sizə ki, bu vəziyyətlə əlaqədar. Bir il heç yana çıxmadım. Konsertlər, toylar. Sonra yenə də indi tədricən də özünü alır. Mənim işim budur, sənətim budur. Yəni, sizlərin hər birinizdə də can sağlığı, uzun ömür arzulayıram. Çox təşəkkür edirəm sizə. Və mən elə yeri gəlmişkən, burada elə gözəl bir tort var. Bu, mən istəyirəm, yaxından göstərək, heç vaxt studiyamıza belə gözəl tort gəlməyib. O, sizin gözəl gözlərinizdir bu tortu belə gözəl görürsünüz. Bu, bizim həyat tərzi yazılıb və studiyamızın tam əksidir. Baxın. Aha. Baxın. Həyat tərzi yazılan bir yer. Belə tort bizim studiyamıza gəlməmişdi. Bu tort bugün Ceyhun müəllim gətirib. Ceyhun qala. Bəli. Gecə saat 2-də telefon açmışıq Ceyhuna. Mən bildim ki, Nizami müəllimin ad günüdür. Intuitsiyam hiss elədim bunu. Və dedim ki, Ceyhun, müəllimin ad günüdür. Dedi ki, mən mütləq tortu gətirəcəm. Bəli. Mən gətirəcəm o tortu. Çünki böyük, kiçik. Yəni, söhbət yenə də gəldi, böyüyə, kiçiyə düşdü. Çünki mövzumuz da buydu. Mən dedim ki, biz özümüz də sifariş edə bilərik. Dedi, yox, mən eləyəcəm. Çünki o böyükdür və böyük sənətkara qoy, kiçik sənətkardan bir hədiyə olsun. Bax, belə gözəl bir tort gəlib. Mən istəyirəm, Ceyhun, bu tortdan danışasan, kim bunu pişirib, göndərib bura? Bu tortu bizim Bəhruz Qəlbinurun tələbələri pişirib. Çox salamlayıram burada. Bizim dostumuzdur Bəhruz, Lamiyyə xanımın dostudur. Dünən dedim, dedi, əşi, sən belə, Bəhruz, belə tez-tez danışırıq. Əşi, Lamiyyə xanım belə dedim, qardaş, orada ad günü var. O, bizim sənətkarımızın ad gündür. Ona uyğun olsun. Mən istədim, dedim, onun adı da yazılsın. Sonra dedi, qardaş, bu ad günü... Yaşı yazın, dedim ki, eləməyək. Nə yaş, nə ad. Həyat tərzi olub, çox maraqlıdır. İndi onun dadı da bir başqadır. İndi onun dadından da sizə sabah danışacaq. İnşallah, inşallah.
Xuraman xanım, hamı bax bu studiyada olanlar hamımız gedəcəyik bu tortu dadacağıq. Nizami müəllimə can sağlığı arzulayacaq. Çox ondan sonra onun dadından sabah buradan Bəhruza təşəkkürlərimi bildirirəm. Sağ olsun, çox sağ ol deyirəm və ən əsası müəllim sizi təbrik edirik. Çox sağ olun. Ad gününüz mübarək olsun. Valla gözləmirdim bizi, çox sağ olun. Sir açdıq biz bu siri bayaqdan mən istəyirəm açayım amma onun məqamı var idi. Sizə can sağlığı. Ən əsası bax bu məqamda, bu yaşın, bu yerində yüzə əlini keçirtdin, yüzə nə qaldı? Hə, o... belə bir sözlər var. Aşırdı, hə, nə qaldı? Yüzə nə, neçə yaşınız olur? 58 tamam oldu, keçdim 59'a. Gələn il yubiləyidir artıq. Özü də nə qaldı dediniz, çox yaxşı yerdən üçün Zeynəb xanım da onu ifa eləyib. Elə mən də onun nə qaldığını ifa eləyərəm. Bəlkə ifa eləyək, özünüz özünüz üçün bir hədiyə olaraq, bir gözəl bir mahnını. Nə qaldı, 50-ni keçirdin. 100-ə nə qaldı? 100-ə nə qaldı? 100 yaşamaq lazımdır, mən buradan deyirəm. Bax, 100 yaşayın, sənətkarlar, 100 yaşayın. Bax, buradan Zeynəb xanımı da salamlayıram. Bayaq dedik, bizim kraliçamız İlhamə xanımı da salamlayıram. Sizi bütün də, sənətkarlarımıza. Mən öz qarman ifaçılarımı, kolleqlarıma, hamına can sağlığı. Qoy onların işləri uğurlu olsun. Buyurun, bu yüzə nə qaldı axı? Buyurun, o ifa gəlsin. İfa, qarmonu götürün zəhmət olmasa. İstəyirsiniz stol qoyaq, amma oradan yaxşıdır. Oradan yaxşıdır. Rahatdır, qəşəngdir. Buyurun. Thank you.
Verilişin sponsoru Deniz Mebel Salonu. Deniz Mebel, evlerimizin seyirleyici güşesi. Elə, çox təşəkkür edirik bu gözəl nəğməyə görə, bu gözəl musiqiyə görə. Bu brenddir də bu musiqi, yəni elə yerinə də düşdü, özünüzü ifa elədiniz. Daha yüzə nə qaldı? Lider televiziyasına təşəkkür edirəm. Həyat tərzi verilişindən, çox sağ olun. Onun efirin verilişin formatı da gözəldir. İşte aparıcısı da gözəldir, iştirakçıları da, səhmə çəkənləri də sağ olsunlar. Biz dedik ki, yol böyüyün, su kiçiyin. Biz her zaman böyüklere hürmet koyup, her zaman böyüklere yol gösterip, yani yol verip, özümüz de arkasınca gedirik. Nizam Əlim, bu verişimizin hele sonu değil, ama ben size deyim ki, təkcə ad gününüzde değil. Her zaman, istediğiniz vaxt bizim programa gelebilirsiniz. Çok sağ olun. Bütün yenilikleri ben herkese deyirəm, bütün sənətkarlara deyirəm ki, yeniliklerinizi, bütün gözəl günlerinizi bizimle keçirdin. Ne olar ki, bundan gözəl bizim için, benim için şəxsən Amir bir aparıcı kimi bir şey deyil. Qəşəng bir proyekt var, hazırlanmışıq. İnşallah kismet olur, məsləhət işərik. Məsləhət bilsəz gələrik. İnşallah. Orada qədim instrument, bizim musiqi alətlərimizdə. Musiqi alətləri, bəli. Əskidə qarmonla dəf ifa edirlər. İki nəfər, ikisi təkcənə. Bax, o sürprizləri onları eləyərik. Məsələn, çox bizim... gözəl sürprizlər inşallah gözləyir bizi. Məncə də hələ gözəllik dolu. Xurama xan, qulaq asırsınız, baxırsınız. Bəli, qulaq asıram. Əlini aşırdın, yüzənə qaldı. Siz nə deyərdiniz? Valla, əsas maraqlı orasıdır ki, mən 50-ni də aşırmışam. Gün o gün olsa 100-ü də aşırdasın, sonra gələrsiniz ki, 100-ü də aşırdım, daha neyiniyim? İnşallah, Allahın köməkliyi ilə. 35 yaş sizə. Çox sağ olun, ruhlandırdınız məni. Özümü bu dəqiqə elə hiss edirmək zaten. Valla, o illərin 50 olmağına, 100 olmağına baxmayaraq, insanda həyat eşqi olmalıdır, qəlbdə yaşamaq həvəsi olmalıdır, duyğular kövrək olmalıdır, hisslər canlı olmalıdır həmişə. Həyat eşqinlə insanın nəbzində qan vurmalıdır, döyünməlidir insanın qəlbi. Onun üçün də amil olmalıdır. Amil nədir? Bax, sizin belə verilişləriniz, sizin kimi dostlar, insanlar, ətrafımızda olan insanlar, bizə sevgi göstərən, hörmət bəsləyən dediyiniz bayaqki kimi, böyüklərə hörmət edən insanlar, bizi qəlbən, ruhən özünə yaxın bilən insanlar ki, bizi görmək istəyirlər, səsimizi eşitmək istəyirlər. Bizim hər belə işimizdə, çətin günümüzdə qayğısını bizdən əsirgəmək istəmirlər. Bunlar insana ilham verir, yaşamaq həvəsi verir, güc alır insan bunlardan. Özünü tək hiss eləmir. Məsəl üçün, həyatda bir də görürsən ki, çıxılmaz bir vəziyyətdə, vallaha, zaman-zaman olur insanda, bir də görürsən ki, insan o qorxu, elə qorxur qəlb gözü o acılardan, dərdlərdən ki, adam təslim olub ölmək istəyirəm deyir anında. Həyat adiləşir, onun üçün ucuzlaşır. Amma sonradan bir də görürsən, adi bir şey, bir sevgi, bir qayğı, kiminsə bir telefon zəngi, bir yenidən də görürsən, insana həyat eşqi yaradır və qaytarır, stimul verir və təzədəndən yaşamaq həvəsi yaradır bu insanda. Bu məqamda nə deyərdiniz? Bax, verişin bu yerində nə deyərdiniz? Verilişin bu yerini gözəl bir şeir deyərdim. Yox, şeirdə nə deyərdiniz? Yəni, o sözləri istəyirəm sizdən, o şeiri istəyirəm sizdən. Hansı şeiri deyərdiniz? Bu yerdə deyərdim ki, insanlar bir-birinin qədrini bilsinlər. Ömür bizə verildiyi qədər, bəxş etdiyi qədər də uzun deyil. Bizim küsəcək qədər zamanımız mı var? Yox. İnciyəcək qədər bir-birimizdən zamanımız mı var? Yox. Sevək bir-birimizi, qayğı göstərək, hörmət eləyək bir-birimizə. Valla, açırsan gözünü səhər görürsün, ətrafında bir yarpaq düşüb artıq, yoxdur doğmandan biri. Ona görə mən həmişə heç kəsin qəlbini bir-birinin qırmasını istəmirəm. Həmişə insanlardan sevgi gözləyirəm və həmişə də sevgi bəxş etmək arzusundayım insanlara. Onda bir sevgi də bəxş edin bizə, tamaşaçılarımıza. Gözəl şeir deyin, nə olar? Sevgiyə, şəfqətə, möhtac bir gündə sevirəm söyləyib çıxdın qarşıma. Məni inandırıb şirin dilinə, eşqimin evini yıxdın başıma. Sən ki tanıyırdın öz ürəyini, bilirdin əhdinə dönük çıxacaq. Yanımdan bir addım uzaq olanda gözlərin özgüyə yada baxacaq. Səninlə yaşanan o illər mənə kaşkilərdən başqa heç nə vermədi. Xəyal qurmaq ilə keçdi günlərim, bu sevgin başıma nə yetirmədi? Yol yoldaşı olduq, arxadaş olduq, amma can sirdaşı ola bilmədik. Bir çatı altında illərlə qaldıq, bir könül oynağı ala bilmədik. İndi deyirsən ki, əff elə məni,
Mən ayrılan günü səni əff etdim. Nifrətim sevgini məğlub edən gün sənli anıları belə tərk etdim. Mən ayrılan günü səni əff etdim. İstərdim hər kəs bir-birini əff etsin. Əff etsin. Bəli. Çox sağ olun gözəl. Küsürlər varsa tamaşaçıların arasında. Bizim aramızda küsür yoxdur, varmı? Komandanın. Çox şükür yoxdur. Ah. Redaktorumuz kimdənsə küsüb, xahiş edirəm əff elə. Hamıdan küsüb. Hamını əff elə xahiş edirəm. Belə kimsə küsülü də oradan da küsülü almayaq. Qalmayaq küsülü və bu həyat çox qısadır, düz dedi. Xuraman xanım o qədər gözəl dediniz ki, bu mən də elə düşünürəm. Axşam sağollaşırsan, danışırsan, sağollaşırsan, yatırsan, səhər dursan deyirlər ki, dünyasın dəyişib, inanmağın gəlmir. Yəni bu ona görə də bu həyatı biraz pozitiv, əhval-ruhiyyəli və hər kəslə gözəl yoluna qoyaq, yaşayaq, böyüklərə hörmət qoyaq. Kiçiklərə də hörmət qoyaq. Mən necə ki kiçiklərdən böyüklərə hörmət istəyirəm, eləcə də böyüklərdən kiçiklərə hörmət istəyirəm. Ona hörmət demirlər, ona sayğı deyirlər yəqin ki, saymaq. Böyük kiçiyi nə qədər çox saysa, o qədər kiçik böyüyə hörmət qoyacaq. Mən belə fikirləşirəm, elə deyilmi Fıxrama xanım? Yəni biz deyirik, düşürük kiçiklərin üstünə, kiçiklər. Mütləq sən balacasan ona hörmət qoy. Amma qarşılıqlı olmalıdır, qarşılıqlı. Nə qədər onu saymadıqca o balaca da küsür, agressiv olur o da bəli. Agressiv olur, daha çox da belə. Ona görə də həmişə çalışmaq lazım. Həyatda 3 pis şey var. Bir başlığın altında birləşib neqativ hisslər, kin, qəzəb, bir də nifrət. Bunun üçündən uzaq olan insanlar Allah'a yaxın olan insanlardır həyatda. Mənim bir qohumum var, deyir ki, gördün ki, o şey səni narahat edir, ondan uzaq qaç. Çox maraqlı. Bir neçə şeyə çox narahat oluram, bir neçə hadisələr baş verir ki, onlardan çox stres aldım, çox belə narahatçılıq keçirdim. Sonra dedi ki, nə olub? Gördün problemdir, gördün bu sənə pis neqativ verir, qaç ondan qutar. Fikirləşmə onu, qoy qırağa. Bədbəxtçilik odur ki, onu da elə bilmirik, Azərbaycanlıyıq axı. Odur ki, o insan ki, sənin qəlbin qırılır. Bax, sınıq şüşə kimi qırıq-qırıq, parça-parça olur içəridə daxilində qəlbin, ürəyin sənin. Bəli. Amma o insan onun fərqində olmur, adamı yandıran odur. Bəli. Heç nə olmamış ki, bir əzdən gəlib insandan başqa günahı bir şey görmür, soruşur. Atır görmür, atır günahı sən. Nəyisə səbəb axtarır, nəyisə nəyisə əlaqələndirmək istəyir o işi və özündən bütün günahları boynundan atmaq istəyir. Bilirsiniz, ona görə mən deyirəm ki, bir biganə olmasın da insanlar laqeyd olmasınlar insanın taleyinə bu qədər. Mütləq. Biz də biganə deyilik və... Çox sağ olun. Edelweiss də biganə deyil sizə qarşı. Gözəl çiçəkləri göndərdilər sizə, gözəl şeirlərə görə. Göndərdilər bu çiçəkləri ki, siz ilhamlanıb daima gözəl şeirlər həmişəki kimi yazasınız və çox davam eləsiniz. Qoy stimul sizin üçün olsun. Və bu gözəl rozalar deyim, qızıl güllər deyim, bu gözəl qızıl güllər sizin qədər gözəl olmasalar da sizin həyatınıza gözəllik gətirəcəklər. Edelweiss-ə təşəkkür edirəm. Edelweiss, mənim dostlarım, Zülfüqar qardaşım başda olmaqla bütün dostlarımıza, Elnur Elman, Orxan Şahin, Şahbaz, hamınıza təşəkkür edirəm. Uşaqlara təşəkkür edirəm, çünki Edelweiss bizi unutmur. Edelweiss bizim həm qonaqlarımıza, həm özümüzə daima bax belə diqqət yetirir. Və ən əsası nə deyim sizə, əziz tamaşaçılar, gözəl günlərinizin dostu olan Edelweiss. Məkanlarınızı bəzəyəcək, toy günlərinizi bəzəyəcək, ad günlərinizi bəzəyəcək qədər gözəllik. 24 saat xidmətinizdədir. O gözəlliyi sizə Edelweiss yaradacaqdır. Əgər bir kiməsə anonim olaraq çiçək göndərmək, Xuraman xanıma anonim bir çiçəklər göndərmək istəyirsinizsə, Edelweiss-ə telefon açırsınız və ünvanı deyirsiniz, vəssalam. O çiçəklər gedib çatacaq və nə gözəl ki, bütün bunları biz Edelweiss-ə məhz elə etibar eləyə bilərik. Edelweiss bizim yaxın dostlarımız. Bu arada mən İnstitüziyaya təşəkkürlərimi bildirəcəyim. İnstitüziya Gözəllik Mərkəzinə, Gözəllik Salonuna Nigar İbrahimova başda olmaqla Qusikim və salamlayırıq artıq. Qusikim və Zeynəbim, saç düzümlərimi daima mənim imicimdə yeniliklər gətirən Qusikdir. Stilistim Qusiki, təşəkkürlər edirəm və buradan qucaq dolu salamlar göndərirəm. Və Zeynəbim, vizaj ustam, makiyaj ustam, gözəl Zeynəb, 15 dəqiqə, 20 dəqiqə ərzində bax belə baxımlı vəziyyətdə məni sizin qarşınıza çıxardır. Nə gözəl ki, mənim belə dostlarım var, Zeynəb və Qusik. İnstitüziya Nigar İbrahimova başda olmaqla hər birinizə çoxlu təşəkkürlərimi bildirirəm. Və bizim sponsorumuz, bizim dostumuz, baş sponsorumuz Dəniz Mebel Salonu. Dəniz Mebel Salonundan danışmalıyam mütləq. Dəniz Mebel Salonu həyat tərzi verişinin baş sponsoru və evlərimizin ən seyirləyici güşəsi. Dəniz Mebel Salonu Babək prospektində yerləşir. 6 mərtəbəli gözəl binamızda istənilən gözəl mebeli əldə edə biləcəksiniz. Dəniz Mebel Salonunda 2016-cı ilin ən dəbdəbəli, ən dəbdə olan rəngləri və belə deyək, üslubda, istənilən üslubda olan mebelləsləri artıq var və siz bu seçimi eləyə bilərsiniz. 2016-da nə arzulamısınızsa Dəniz Mebeldən tapacaqsınız. Üçü birində kampaniya
kampaniyamız devam edir. Buna bura daxildi yataq qonaq yumşaq dəstə alan hər bir kəsə çox bahalı hədiyələrimiz var. Və bu nə deməkdir? Bu deməkdir ki, qızlarınızı rahat ailə qurmağa mütləq toy eləyə bilərsiniz və rahat cehiz verə bilərsiniz və ailə qurmağa mütləq nə etmək lazımdır? Xuraman xanım, qorxmaq lazım deyil. İndi bu dəqiqə valideynlər cehizdən qorxur. Cehizdən qorxmayın. Çünki dəniz mebel salonu var. İşi başladın, elə aldım. Allah özü sizi boşuna insan çıxıyor. Özü düzəldir. Ona görə də dəniz mebel salonuna mütləq müraciət edin. Çatdırma, quraşdırma pulsuzdur. Dizayn xidmətləri pulsuzdur. Dizaynerlər gəlir, xidmət göstərir sizə. İstənilən mebel dəstəsini əgər siz kataloqdan seçim eləmək istəyirsinizsə, kataloqdan seçdiyiniz hər bir mebel 15 gün ərzində gəlib bura çatacaq. Qiymətlər əladır, cibinizə uyğundur. Və ən əsası qiymətlərdə endirimlərimiz davam edir. Odur ki, qarşıda elə Novruz bayramı var, 8 mart var. Dəniz mebeldən nələr gələcək bizə, nələr? Bax, onu elə həyat tərzindən biləcəksiniz. Bizim xəyanət etməyən... Doğrudan? Valla. Gözləyin Xuraman xanım, bugün gələcəksin yanınıza. Endirim mütləq eləyin. Biz artıq oradan alışlar siz gəlmişik. Siz də almışsınız. Qonaq dəstəri almışıq. İki, öz də sağ olsun oranın müdiriyyəti. Bizim o Naxçıvan elindəndir. Çox sağ olsun, bizə böyük hörmət elədi. Sənətçi kimi tanıdılar məni orada qızlar da. Özü də yaxşı endirim elədi və gözəl də mebellər aldıq. Mən də böyüyə hörmətdən danışırıq. Dəniz, sən də bilirsən Çexo, məndən getmirsən, dəniz mebel salonunda olmasan. Orada da inanın ki, böyüyə hörmət tam başqa bir şeydir. Bax, nə deyirsiniz, deyin, böyüyə hörmət. Ümumiyyətlə, bölgələrimizə gedirsən, nə qədər böyüyə hörmət var? Bəli, bəli. Nə qədər böyüyə hörmət var? İnsanlar, mən qonşulardan danışırdım, burdan salamlayıram mən. Köhnə qonşularım məni bir-bir axtarmağa başladı o mövzudan sonra. Telefon açdılar, çox sevindim. Çox sevindim və hər biri zəng elədi, dedi ki, nə yaxşı sən bizi unutmursan. Unudular mı? Keçmiş unudular mı? Uşaqlıq unudular mı? Olmaz. Bu mümkün deyil. İndi o qonşulardan söz düşmüşkən, bölgələrimizə gedərkən, mən elə o verilişdə də dedim ki, görsən kiminsə evini axtarsan, tapa bilmirsən, saxlayırsan, deyirsən, qardaş, salam eləkim, flankəsarda yaşayır. Oturur bir taksiyə, qabağına düşür, gedir onu sənə göstərir. Nə gözəl. Böyüyə hörmət və ya elə ümumiyyətlə qonağa hörmət, qonaqpərvərik. Biz Azərbaycanlıyıq və nə yaxşı ki Azərbaycanlıyıq. Mən o qədər sevinirəm ki. Çox gözəldir. O qədər sevinirəm ki, nə yaxşı biz Azərbaycanlıyıq. Hərdən baxıram başqa millətlər, Avropaya gedirsən, hər kəsin üzündə, bizim üzümüzdə Azərbaycanlı, bax bizim Azərbaycan millətinin üzündə olan nur heç bir millətin üzündə yoxdur. Bəlkə mən səhv deyirəm, bilmirəm. Yox, düzdürsüz. Əvvəli siz çox dərin qəlbli hisslərə malik bir insansınız. Ona görə Allah'a şükür eləyək ki, siz kimi gözəl xanımla belə gözəl, tərəfətli insan yaradıb. Və sizin özünüzdən müsbət avro alırıq. Bu özü az iş deyil. Bir de görürsünüz ki, bir millətdə elə olur ki, bax, Ceyhun, tez-tez Avropanı gəzirsən. İnsanlar, bir yaşlı insan görürsən, üzündə agresiv, agresiya və ya cizgilər biraz fərqli, Azərbaycanlı. Yaşlaşır, nur, nur olur sifətində, üzündə nur olur. Babalarımız, nənələrimiz nə gözəldilər. Yaş 100-ə çatır, 101-ə. Yenə deyəcəm, bizim bizim aktyorumuz, bizim gözəl aktyorumuz, bizim qonağımız idi. Onun anasının 101 yaşı var. Və burada dedi ki bizə, dedi 101 yaşı var mənim anamın. Dağda yaşayır, rayonlarımızın birində yaşayır və nə qədər sevindim mən. 101 yaşı. Bəli, 101 yaş, 102 yaş, 103 yaş. Yaşayaq. Çox yaşayaq. Niyə deyirəm yaşayaq? Çünki ad gününüzdür bu gün Nizami müəllim. Sizə can sağlığı arzulayıram. Çox sağ olun. Güc pələngin biləyində, pəhləvanın dizindədir. Hər kəs 100 il yaşamasa, hər kəs. Günahının özündədir. Günahının özündədir. Məncə yaşayaq, pozitiv olaq, gözəl olaq. Hə, Ceyhun, daha bir nəğmə gələcək biraz sonra səndən, amma biraz işlərindən danır. Nələr mən var? İndi planda nələr var? Klip sizin verilişinizdə təqdim etdiyim ekskluziv mahnımın artıq bugündən də təqdim edəcəm digər radiolarımıza. Klip çəkdirmək istədim, amma çəkdirmədim, çünki bilirsiniz ki, biraz bizim rejissorlarımız birinci bəzilərini çıxmaq şərti ilə yaradıcılıqdan öncə birinci səndən maddiyyatı soruşurlar ki, sən nə qədər pulun var və neçə manatlıq klip istəyirsən. Mən də elə istəmirəm, çünki mən ifa etdiyim bütün mahnıları çalışıram ki, yaradıcı tərəfdən geniş olsun. Çünki bu musiqilər, Nizami müəllim də bilir, siz də bilirsiniz, sənətçinin ifa etdiyi musiqilər onun gələcəyi də pasportdudur, şəxsiyyət vəsiqəsidir. Ona görə mən çalışıram ki, musiqilərimi güclü eləyim, işimə davam eləyim. İnşallah yazda, yayda mahnılarımın birinə klip çəkdirərəm, Allah qoysa. Klip çəkdir, tez-tez klip çəkdirmə, mən onun tərəfdarı deyiləm. Onsuz da mən tez-tez klip çəkdirmirəm. Möhtəşəm klip çəkdir.
Möhtəşəm klip çəkdir. İnşallah. Bu mənim arzumdur. Belə, biraz bir neçə vaxt sonra bir daha səni dəvət eləyəcəm və səndən başqa mövzuda söhbətlərimiz olacaq. Allah klip, koysa. Yaradıcılıq və s. Amma bugün hər birinizə təşəkkür edirəm və sağollaşmaq istəyirəm. Proqramımızın sonuna yaxınlaşdıq. Çox sağ Əziz tamaşaçılar, belə, böyüyə hörmət qoyaq. Kiçiyə isə su kiçiyindir deyək, yol böyüyündür. Daima böyüklərimiz yaşasın. Hər kəsə can sağlığı arzulayıram və hər kəs arzu edirəm ki, uğurlu, ruzulu, bərəkətli həftə bax elə sizin olsun. Ceyhun, sonuncu mahnı gəlsin səndən. Mən isə sizə can sağlığı arzulayaraq elə bugün sağollaşıram. Sabah yenidən görüşəcəyik. Gəlsin. Kim nazın senin güzel güzel besleyim özüm seni güzel güzel gel şekim nazın senin güzel güzel besleyim özüm seni güzel güzel Kara gözlü güzel güler yüzlü güzel bile naz etmesen güle dalı güzel Çekim nazın senin güzel güzel besleyim özüm seni güzel güzel gel çekim nazın senin güzel güzel besleyim özüm seni güzel güzel Çekim nazın senin güzel güzel besleyim özüm seni güzel güzel gel çekim nazın senin güzel güzel besleyim özüm seni güzel güzel gel çekim nazın senin güzel güzel besleyim özüm seni güzel güzel gel çekim nazın senin güzel güzel besleyim özüm seni